İki yeni araşdırma hamiləlikdən əvvəl və hamiləlik zamanı diabet dərmanı olan metformindən istifadənin anadan gəlmə qüsurlara səbəb olmadığını sübut edib. Ənənəvi olaraq hamiləlikdə dölün sağlamlığı və yeni doğulmuş körpənin sağlamlığı məsələlərində ana diqqət mərkəzində olub. Getdikcə daha çox atanın da vacib olduğunu gördük deyə, ata tərəfindən metformin istifadəsi və doğuş qüsurları ilə bağlı yeni araşdırmanın müəllifi Dr. Ron Rotten bildirib. Biz bilirik ki, diabet anada olanda təhlükə yaradır və bu diaqnozun atada olmağı da problem qaynağı ola bilər. Əgər siz sadəcə olaraq həyat tərzinizi dəyişib, daha çox məşq etsəniz, pəhrizinizə diqqət etsəniz, bu hər halda faydalıdır. Ancaq dərman qəbul etməlisinizsə, metformin hər iki valideyn üçün təhlükəsiz seçimdir deyə Rotem məsləhət görüb. Rotem araşdırmasında komandası tərəfindən 1999-2020-ci illər arasında İsraildə doğulan 400 minə yaxın körpə haqqında tibbi qeydlərdən alınan məlumatları təhlil edib. Onlar bunu körpələrin atalarının yaşları, laboratoriya testlərinin nəticələri və dərman qeydləri kimi məlumatlarla müqayisə edib.